Psixoloq yedizdirir yeməyi? Bəli. Psixoloq yeməyi niyə yedizdirir ki? Bu necə bölgə, bu necə iş bölmüsüdür? Siyam. Bəli. Bu sayədə mən Tahir bəy bir şey deyim, biz də araşdırmalar aparmışıq. Məsələn, villanı götürürlər, bir bağça eləyirlər. Villanı götürüb bağça eləyirlər. Heç bir müvafiq dövlət qurumları ciddi nəzarət eləmir. Buna da oradan kim ola işə gəlib? Bəs psixoloqlar var, psixoloq adı ilə bu günləri psixoterapevt var, onun tibbi təhsil olmalıdır, resept yazıblar. Psixoloq da psixologiyanı qurtarmalıdır. Bu günləri Azərbaycanda fəaliyyət göstərən psixoloq adı ilə 90% adamların psixolojiyə təsiri yoxdur. Müəllimliyi qurtarıb, sadəcə gəliri sahədir deyə, bura transformasiya olunur. Mən sizə düzüm deyim. Mən əminəm ki, yoxlayın onu, o sizə elə danışır. Pul alaraq, diplomun gətirsin, görə psixoloqdur. Pul alır ondan, verilişlər vardır. Bax, mən sizə əmin edirəm. Pul alır, gəlir cəmaatı yedizdirir ki, bu psixoloqdur. Sizlə o danışıbsa o tərzdə, siz zəng edibsiniz, mən əmin edirəm. Qoyo xanım, diplomunu götürsün, gətirsin bura. Yox, mənə ihtiyac yoxdur. Mənim şübhəm var. Xanım agresiyasını niyə bildin? Psixoloq ola bilməz. Götürürlər ora, həm psixoloq adı, həm də yemək yedizdirir. Deməli, bu quruma zəng vurdum.